Baş prokurorluqdan verilən məlumata görə Azərbaycan Respublikasının baş prokuroru yanında korrupsiyaya qarşı mübarizə baş dairəsinin 161 qaynar xətt əlaqə mərkəzinə Abşeron rayon icra hakimiyyətinin vəzifəli şəxslərinin qanunsuz əməlləri barədə daxil olmuş müraciətlər araşdırılıb. Araşdırmalar nəticəsində bununla əlaqədar həyata keçirilən kompleks əməliyyat istintaq tədbirləri ilə Abşeron rayon icra hakimiyyəti memarlıq və tikinti şöbəsinin müdiri Baş memar Akif Əliyevin vətəndaşa tikinti üçün hər hansı layihə hazırlanmadan və rayon icra hakimiyyətinə tikintiyə icazə üçün rəsmi qaydada müraciət olunmadan, müvafiq zəruri sənədləşmə aparılmadan tikinti aparılması üçün ümumi himayədarlığı həyata keçirəcəyini bildirib. Abşeron rayon icra hakimiyyəti Mənzil Kommunal Təsərrüfat Birliyinin Xırdalan şəhəri 3 saylı Mənzil Təsərrüfat İstehsalat İstismar Təmir sahəsinin rəisi Murad Əhmədovun vasitəsilə 3000 manat məbləğində pul vəsaitinin rüşvət qismində istəyib almasına, daha sonra tikinti obyektində aparılan tikinti quraşdırma işləri zamanı ümumi sahə həcminin artırmasını bildirib. Əlavə olaraq vətəndaşdan 1500 manat məbləğində pul vəsaitinin rüşvət qismində alınmasına, Murad Əhmədovla aralarında bölməkdə şəxsi ehtiyaclarına sərf etməsinə əsaslı şübhələr müəyyən edilib. Bununla əlaqədar Akif Əliyev 23 iyun 2020-ci il tarixdə Cinayət Məcəlləsinin 311.2-ci rüşvət alma maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə ona həmin maddədə nəzərdə tutulan ittiham elan olunub və Binəqədi rayon məhkəməsinin qərarı ilə barəsində 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Həmçinin istintaqla Murad Əhmədovun özünün Akif Əliyevlə yaxın münasibətlərinin olmasını, həmin münasibətlərdən istifadə edərək vətəndaşın Xırdalan şəhərində yerləşən Av Park yaşayış kompleksinin nəzdində 96 kvadrat metr qeyri-yaşayış sahəsinin texniki şərtlərinə dəyişiklik edilməsi və eskiz layihəsinin hazırlanması imkanına malik olmasını, bunun müqabilində 2500 manat məbləğində pul vəsaitinin rüşvət qismində verilməsinin zərəri olmasını yalandan bildirərək vətəndaşı aldatmasına, qeyd edilən məsələnin müsbət həlli üçün onun 1000 manat məbləğində pul vəsaitini ələ keçirməsinə, o cümlədən vətəndaşın xeyrinə edəcəyi hərəkətə görə sonuncunun 2500 manat məbləğində pul vəsaitini rüşvət qismində verməyə təhrik etməsinə şübhələr üçün əsaslar müəyyən edilib. Müraciət üzrə Baş İdarənin əməkdaşları tərəfindən keçirilmiş təxirə salınmaz istintaq əməliyyat tədbirləri nəticəsində Murad Əhmədov vətəndaşı aldadaraq 1000 manat məbləğində pulu 20 iyun 2020-ci il tarixdə ondan alarkən cinayət başında yaxalanıb.